Efirdə Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişi studiyada Günel Bəhram qızıdır. Axşamınız xeyir, xoş gördük, hörmətli tamaşaçılar. Geridə qoyduğumuz həftənin əsas xəbərlərindən təfərrüatı ilə xəbər tutmazdan əvvəl gəlin İqtisadi Zonanın mənzərəsinə qısaca nəzər salaq. Amerika Birləşmiş Ştatları Mərkəzi Bankından dollarla bağlı kəskin qərar. Uçot dərəcəsinin artırılması Azərbaycanda dolların bağlaşmasına səbəb ola bilərmi? Azərbaycanda orta aylıq əmək haqqı 462 manat oldu. Hansı sahələrdə işləyənlər daha çox əmək haqqı alır? Neftin qiymətinin 40 dollardan da aşağı düşməsi SOKAR-ı qənaət etməyə vadar etdi. Azərbaycanda bir sıra məhsulların nağd satışına qadağa qoyuldu. Ölkədə və dünyada baş verən hadisələr dünyanın iqtisadi mənzərəsini bu həftədə dəyişdi və bir sıra maraqlı yeniliklər qərarlarla yadda qaldı. Ətraflı iqtisadi blokla tanış ola biləcəyik. Dünya bazarlarında neftin davamlı olaraq uzlaşması, bir barelin qiymətinin 40 dollardan da aşağı düşməsi SOKAR-ın qənaətlə çalışmasını zərurətə çevirib. SOKAR prezidentinin bununla bağlı imzaladığı əmrə əsasən, gəlir və xərclər simetası həmçinin bu qurumun tərkibinə daxil olan bölmələrin sayının və ştat vahidləri yenidən nəzərdən keçiriləcək. Maliyyə resursları ilk növbədə daha az vəsait tələb edən yüksək rentabelli sahələrə yönəldiləcək. Əmrdə həmçinin SOKAR tərəfindən sosial yönümlü layihələrin, sponsorluq və xeyriyyəçilik fəaliyyətinin, maliyyə yardımlarının məhdudlaşdırılması, nəqliyyat rabitə, ofis ləvazimatlarının alınması kimi xərclərin azaldılması, izafi xərclərin aradan qaldırılması tədbirləri öz əksini tapıb. 2016-cı ildən SOKAR-ın nümayəndəliklərinin fəaliyyətinin təmin edilməsində əsaslı dəyişikliklər də nəzərdə tutulur. Bu sahədə mövcud xərcləri sıfıra endirmək məqsədilə nümayəndəliklərin əksəriyyətinin fəaliyyətinin ictimai əsaslarla SOKAR-ın digər əlaqəli qurumlarına ötürülməsi təmin ediləcək. Neftin qiyməti gələn il yenidən artacaq. Neft ixrac edən ölkələr birliyinin baş katibi Abdullah Səlim Əlbadri il ərzində neftin qiymətinin yenidən qalxacağını proqnozlaşdırır. OPEC-in baş katibi bir neçə ay və ya bir il ərzində vəziyyətin dəyişəcəyini bildirib. Əlbədrinin sözlərinə görə OPEC, üzv dövlətlərin hamısı üçün ən optimal qiymətin müəyyənləşdirilməsinə çalışır. Qiymətlər elə səviyyə çatmalıdır ki, iştirakçılar layiqli gəlir əldə edə bilsinlər. Ömrü boyu neft biznesi sahəsində çalışdığını deyən Əlbədri, təcrübəsinə əsasən hesab edir ki, neftin qiyməti belə aşağı həddə qala bilməz. Maliyyə Nazirliyinin məlumatlarına əsasən, 2015-ci ilin yanvar-oktyabr aylarında dövlət büdcəsinə 13 milyard 874,1 milyon manat vəsait daxil olub. Xərclər isə 13 milyard 925,3 milyon manat təşkil edib. Büdcənin icrasında yaranmış 51,2 milyon manatlıq kəsir ümumdaxili məhsulun 0,1% səviyyəsində olub. Bu ilin yanvar-oktyabr aylarında muzla işləyənlərin orta aylıq əmək haqqı 2014-cü ilin eyni dövrü ilə müqayisədə 4,6% artaraq 462 manat təşkil edib. Dövlət Statistika Komitəsinin məlumatına görə iqtisadiyyatın mədən çıxarma sənayesi, maliyyə və sığorta fəaliyyəti, eləcə də tikinti sahələrində orta aylıq əmək haqqı daha yüksək olub. 2015-ci ilin yanvar-noyabr aylarında əhalinin gəlirləri 5,7% artaraq 36,8 milyard manata çatıb. Gəlirlərin 75,7% son istehlaka, 9,5% vergilərin, sığorta və üzvlük haqqlarının ödənilməsinə, 11,8% əmanətlərin və kapitalın artırılmasına, 3% kreditlər üzrə faizlərin ödənilməsinə sərf edilib. Mərkəzi Bankın məlumatına görə 2015-ci il oktyabr ayının 1-nə ölkənin bank sektorunun kredit portfeli milli valyuta ekvivalentində 19,1 milyard manat təşkil edib. Onun 14,9 milyard manatı uzunmüddətli kreditlər olub. Kreditlərin həcmi ötən ilin eyni dövrü ilə müqayisədə 8,4% artıb. Ödəmə vaxtı keçmiş kreditlərin məbləği ümumi kredit portfelinin 7,1%-ni təşkil edib. Əhalinin banklardakı əmanətlərinin milli valyuta ekvivalentində məbləği əvvəlki ilin eyni dövrü ilə müqayisədə 5,1% artaraq 7,3 milyard manat təşkil edib. Amerika Birləşmiş Ştatları Mərkəzi Bankı son 9 ildə ilk dəfə bank faizlərinin yüksəldilməsinə dair qərar qəbul etdi. Bu qərar neftin qiymətinin sürətlə ucuzlaşdığı bir vaxtda dünya iqtisadiyyatındakı tarazlığı ciddi şəkildə poza bilər. Çinin devalvasiyaya getməsi ilə birgə dəyərdən düşən səhmlər bahalaşan dollar qarşısında daha böyük problemlə üzləşib. ABŞ Mərkəzi Bankı Fed son 9 ildə ilk dəfə bank faizləri ilə bağlı kəskin qərar qəbul edib. Bu barədə məlumat verən Mərkəzi Bankın sədri Janet Yellen ölkə miqyasında nəzərdə tutulan 0,25%-lik uçot dərəcələrini 2 dəfə artıraraq 0,50%-ə çatdırdıqlarını bəyan edib. ABŞ Mərkəzi Bankı sonuncu dəfə 2006-cı ildə bank faizlərini artırmışdı. Fedin yeni qərarı ilə birgə 7 ildir davam edən 0% dövrü artıq başa çatıb. ABŞ Mərkəzi Bankının bu addımı heç şübhəsiz dünya iqtisadiyyatına yeni ab-hava gətirəcək. Ancaq mütəxəssislər bunun müsbət və ya mənfi nəticələr verəcəyini
biləcəyini proqnozlaşdırmaqda çətinlik çəkir. Cenet Yellenin açıqlamalarından sonra dünya miqyasında birjalarda inkişafa meyilli sabitlik müşahidə olunub. Ancaq bu hələ sabitliyin çox davam edəcəyi demək deyil. Ümumiyyətlə, ABŞ Mərkəzi Bankı uçot dərəcələrini artırmağa məcbur idi. Əgər bu addım olmasaydı, Fedin ABŞ iqtisadiyyatının etibarlılığına şübhə ilə yanaşdığı məlum olacaqdı. Cenet Yellen ictimaiyyət qarşısında verdiyi hər açıqlamada bank faizlərini işsizlik və inflyasiya göstəricilərini nəzərə alaraq artırdıqlarına işarə vurub. Bəli, Amerika Birləşmiş Ştatlarında işsizlərin sayı son bir neçə ildə 10%-dən 5% enib. Ancaq bu sənəd üzərində belədir. İşsiz olan və iş axtarmayan insanların faktiki sayı isə 10%-dən çoxdur. Başqa sözlə desək, Mərkəzi Bankın faiz artımı bir çoxları kimi Amerikalılara da ziyan vuracaq. Uçot dərəcələrinin artırılmasının dünya iqtisadiyyatına təsirinə gəlincə, dolların bahalaşması fonunda bir çox ölkədə milli valyuta dəyərdən düşəcək. İnflyasiya təhlükəsi daha da artacaq. Barelə 35 dollar civarında satılan neftin uzlaşmasını da nəzərə alsaq, bu qərar dünyanın yeni bir maliyyə böhranına da sürükləyə bilər. Neft ixraz edən ölkələr təşkilatı OPEC yaxın gələcəkdə qara qızılın bahalaşacağını vəd etsə də, bu istiqamətdə hər hansı bir addım atmayıb. Digər tərəfdən Çinin öz milli valyutasında devalvasiyaya getməsi ABŞ Mərkəzi Bankının faiz artımı ilə birgə qlobal iqtisadiyyatda tarazlığı yenidən poza bilər. İqtisadi şərhçilər düşünür ki, indiki şəraitdə birjalarda canlanma yaradan faiz artımı 5 il ərzində yenidən əvvəlki vəziyyətinə qayıdacaq. Yəni ABŞ-dakı 0.5%-lik uçot dərəcəsi yenidən sıfıra enəcək. Elnur Teymuroğlu, Xəzər Rəsuloğlu, İqtisadi Zona. Məlum məsələdir ki, bu il fevral ayındakı devalvasiyadan sonra problemli kreditlərin həcmi artdı. Bu isə həmin kreditə görə zamin duran şəxslərin məsələsini daha da aktuallaşdırdı. Krediti ödəyə bilməyən vətəndaşın kreditini zamin ödəməlidirmi? Və ümumiyyətlə, zamin dayanan şəxslər hansı məsuliyyətləri daşıyır? Bunu növbəti sujetdə biləcəyik. Yaxın bir qohumunuz və ya tanışınız kredit götürərkən sizdən zamin durmağı xahiş edirsə, bu barədə ətraflı düşünün. Çünki əksər hallarda vətəndaşlar zamin durmağın məsuliyyətini bilmədən buna gedirlər. Sonra isə hər hansı bir problem yarananda artıq gec olur. 20 gündür gecikməsi var. 20 gündə bəlkə də bir 10 dəfə mənə zəng gəliblər ki, həmin adam vardır. Tanımadan olmaz, qəti olmaz. Onun gücünü bilmir o, nə bilim, ödəyəcək o pulu, ödəməyəcək. Onun maliyyə vəsaitlərini bilmir, hardan gəlir var, hardan xərci var, onu bilmir o. Zamin borclunun bank qarşısında öhdəliyini tamamilə və ya hissə-hissə icra etməsi üçün məsuliyyəti öz üzərinə götürür. Zaminlik müqaviləsi həm mövcud öhdəliyin, həm də gələcəkdə yaranacaq öhdəliyin təmin edilməsi üçün bağlana bilər. Hüquqşünaslar məsləhət görür ki, zamin durmaqla bağlı sizdən kimsə xahiş etsə, bir qədər ehtiyatlı davranın. Çünki zamin də kredit götürən şəxs qədər borcun qaytarılmasında məsuliyyət daşıyır. Təəssüf olsun ki, bizdə əksər zaminlər öz məsuliyyətini dərk etmir. Yəni, hansısa bir dosta, iş yoldaşına zamin durmaq təklifi gələndə, böyük məmnuniyyət heç bir nəticələrini düşünmədən zamin dururlar və bununla bağlı müvafiq müqavilə imzalayırlar. Borclu öz öhdəliyini yerinə yetirmədikdə, banka əsas verir ki, zaminə qarşı da ehtiyac qaldırsın. Vəkil Asif Abdullayev zaminlik müqaviləsi imzalanarkən onun şərtləri ilə tam tanış olmağı tövsiyə edir. Bundan başqa zamin də borclu ilə müqavilə bağlaya bilər ki, gələcəkdə hər hansı bir problem yaranan zaman öz hüquqlarını tələb edə bilsin. Kredit götürən şəxs borcunu ödəmədiyi halda zamin borcu ödəyirsə, bundan sonra bankın bütün hüquqları zaminə keçir. Yəni, artıq zamin kredit götürən şəxs qarşısında öz haqqını tələb edə bilər. Zamin borcunun əvəzinə ödəniş edibsə, borcu zamin özü ödəyibsə, ödədiyi həcmdə bura eyni zamanda kredit müqaviləsi üzrə faizlər, dəbə pul da daxildir. Ödədiyi həcmdə borcudan məhkəmə qaydasında həmin məbləğin qaytarılmasını tələb etmək hüququ yaranır. Asif Abdullayevin sözlərinə görə, xarici valyuta ilə götürülən kreditə zamin duran vətəndaş devalivasiya zamanı borcun miqdarı milli valyuta ilə ifadədə artarsa, bu halda zaminlikdən imtina edə bilər. Məhz mülki məcələdə eyni formada qeyd olunub həmin müddəə. Zaminin məsuliyyətini artıran, öhdəliyini artıran bir dəyişiklik olsa, təbii ki, zamin ondan imtina edə bilər. Qeyd edək ki, mərkəzləşdirilmiş kredit reyestrindəki statistik məlumatlara görə, bu ilin 10 ayında zamin şəxslərin sayı 116.197 nəfər artaraq 1.195.000-ə çatıb. Səbuhi Turan, Xəyyam Nizamioğlu, İqtisadi Zona. Gələn
keçən ildən bir çox məhsulların nağd satışı qadağan ediləcək. Vergilər Nazirliyində əmin edirlər ki, əməliyyatların nağdsız formada aparılması sahibkarın vergi yükünü əhəmiyyətli dərəcədə yumuşaldacaq, əsassız müdaxilələrin və əsassız söz-söhbətlərin əmələ gəlməsini aradan qaldırmış olacaq. Hələ gedib içib ondan uğur qazanan, nə bilim, bir şəxsə biz rast gəlməmişik. İndiyə qədər spirtli içkilərin satışı nağd formada əlbəəl həyata keçirilib və hələ də belə davam edir. İri topdan satış mağazalarının bəzilərində isə post terminal olsa da istifadəsiz qalıb. Bizdə var idi, postda istifadə olunur. Vergilər Nazirliyi Azərbaycan ərazisində aksiz markası ilə markalanmalı olan malların istehsalını, idxalını, satışını və alışını həyata keçirən vergi ödəyicilərinə bildirişlər paylayıb. Bildirişdə yanvarın 1-dən tütün məmulatlarının pərakəndə satışı istisna olmaqla aksiz markalanmalı malların satılması və satış məqsədi ilə alınması zamanı həmin malların dəyərinin nağd qaydada ödənilməsi qadağan olunur. Müdiriyyət özü də bildirişi yayıbdır. Məlumat verilib ki, ayın 1-dən spirtli içkilər ancaq terminalla satılacaq. İstər bir butulka, istər 1 litr, istər 1000 dənə alkoqollu içki almaq istəyən onu kredit kartları, debit kartları və digər ödəniş kartları vasitəsilə almalıdır. Və biz burada hər hansı bir şəxsin əziyyət çəkəcəyini düşünmürük. Əgər çəkəcəksə də, bir gün gec içsin. Hələ gedib içib ondan uğur qazanan, nə bilim, bir şəxsə biz rast gəlməmişik. Daxili İşlər Nazirliyinin statistikası ilə də tanış olsaq, bu içkilərin nə ilə nəticələnəcəyi cəmiyyət üçün göz qabağındadır. Amma normal adamlar bunu istehlak edir, etməlidirlər də. Normal adamlar da bunu normal qaydada almalıdır. Vergi məcəlləsinə edilən başqa bir dəyişiklik isə daşınmaz əmlakın satışının vergiyə cəlb olunması ilə bağlıdır. Belə ki, 2016-cı ildən etibarən yaşayış təyinatlı sahələri satan şəxslər əmlakın sahəsinə uyğun olaraq sadələşdirilmiş vergi ödəyəcəklər. 2013-2014-cü ilin və 2015-ci ilin təcrübəsi göstərdi ki, biz vətəndaşlarımıza gəlirlərinə görə ədalətli, düzgün vergi hesabladıq. Nəticədə nə oldu? İnsanlarımız xərcləri barədə sənəd təqdim edə bilmədi. Və onda da haqlı olaraq insanlar bizə söyləyirdi ki, siz xərc sənədi olmadığı halda daha böyük vergilər hesablayırsınız. Və müəyyən mənada bir çox insanlar doğru söyləyirdilər. Çünki insan öz əmlakını satarkən onu gözləyəcək vergi ehtimallarını hesablaya bilmirdi, risklərini hesablaya bilmirdi. Bina Bakı şəhəri, habelə onun qəsəbə və kəndlərində yerləşdikdə, sadələşdirilmiş vergi məbləğinə Nazirlər Kabineti tərəfindən müəyyən olunan zonalardan asılı olaraq əmsallar tətbiq olunacaq. Əmlak Gəncə, Sumqayıt və Xırdalan şəhərlərində yerləşirsə 1.5, Abşeron rayonunun qəsəbə və kəndləri, Şirvan, Mingəçevir, Naxçıvan, Lənkəran, Yevlax, Şəki və Naftalan şəhərlərində yerləşdikdə 1.2, digər rayon qəsəbə kəndlərdə yerləşdikdə müəyyən olunmuş sadələşdirilmiş vergi məbləği 0.5 əmsala vurulacaq. Məsələn, sizin satdığınız 50 kvadrat metr olan əmlakınız Bakıda 2-ci zonada yerləşirsə, bu zaman siz 2250 manat vergi ödəməli olacaqsınız. Qeyd edək ki, Bakı şəhəri, habelə onun qəsəbə və kəndləri üzrə zonaların sərhədləri yaxın vaxtlarda müəyyən ediləcək. Səbuhi Turan, Səbuhi Mustafayev, İqtisadi Zona. Sosial-iqtisadi inkişafı ilə bağlı görülən işlər uğurla icra olunur. Növbəti sujetimizdə isə İmişli rayonunda görülən işlərlə şərhsiz tanış olacaq. Thank you.
İqtisadi zonadasız hörmətli tamaşaçılar. Amerika Birləşmiş Ştatları Mərkəzi Bankının məlum qərarından sonra manatın taliyi ilə bağlı ziddiyyətli fikirlər səslənir. İndi Azərbaycanda hər kəs manatın dollar qarşısında dəyər itirib itirməyəcəyi ilə bağlı əsas sualla maraqlanır və mövzunun aktuallığını nəzərə alaraq studiyamıza Sosial İnkişaf Mərkəzinin rəhbəri iqtisadçı ekspert Vüqar Bayramovu dəvət etmişik. Vüqar müəllim, xoş gəlmisiniz. Hoş gəlmiş olsun. Hər vaxtınız xeyir. Sağ olun. Vüqar müəllim, Amerika Mərkəzi Bankının uçot dərəcəsini 0,25-dən 0,50 dərəcəyə, faizə daha doğrusu qaldırması nəyə hesablanıb və bunda əsas məqsəd nədir? Amerika Birləşmiş Ştatları artıq 10 ilə yaxındır ki, uçot stavkasını dəyişdirilməməsi ilə bağlı qərar qəbul etmişdir. Nəzərə alsaq ki, qlobal maliyyə böhranından sonra Amerika Birləşmiş Ştatlarının uçot stavkası sıfıra yaxın idi və Federal Rezerv sisteminin uçot stavkasına baxması və dəyişdirilməsi gözlənilən idi. Və uçot stavkasının artırılması ilə bağlı qərarın qəbul edilməsi bir mənalı şəkildə həm dollarla yığımların artırılması, dolları tələbin artırılmasına nail olmaq, eyni zamanda artıq Amerika Birləşmiş Ştatlarının iqtisadiyyatında, xüsusən makroiqtisadi göstəricilərdə müşahidə edilən artımın məhz pul siyasətinə etibar edilməsindən ibarət, transfer edilməsindən ibarət. Əslində, Amerika Birləşmiş Ştatlarında bu qərarla ucuz pul siyasətindən bahalı pul siyasətinə keçid reallaşdı. Artıq təbii ki, bu dollara, beləcə dolların olan səhmlərə tələbin artmasına gətirib çıxaracaq. Çünki uçot stavkasının artırılması artıq dolların daha çox gəlir gətirməsi deməkdir. Çünki uçot stavkasının artırılması depozit stavkasına təsir göstərir və bu isə o deməkdir ki, dollarla yığım edənlər daha çox gəlir əldə edə biləcəklər. O baxımdan əslində uçot stavkasının artırılması həm də ona görə müzakirə olunur ki, dollarla yığımlar artacağı gözləndiyi üçün bu dollara tələbin artmasına və təbii ki, dünyada dolların yenidən bahalaşmasına gətirib çıxara bilər. Mərkəzi Bankın bu qərarı, Amerika Mərkəzi Bankının təbii ki, bu qərarı gözlənilən idi və uçot dərəcəsinin konkret nə qədər artırılacağı təxmin edilirdi. Maraqlıdır ki, bir sıra dövlətlər sizcə özünü əvvəlcədən bu hadisəyə hazırlamışdılar mı? Təbii ki, əvvələ biz nəzərə alsaq ki, noyabr ayının əvvəllərində Amerika Birləşmiş Ştatlarının Federal Rezerv sisteminin uçot stavkasının artırılacağı ilə bağlı məlumat yayılanda əslində bazara daha çox təsir göstərdi. Xatırlayırsınız, o zaman avronun dollar nisbətən məzənnəsində kəskin azalmalar müşahidə edildi. Yalnız bir həftə ərzində məhz həmin məlumat yayıldıqdan sonra avronun dollar nisbətən məzənnəsi 7%-ə yaxın aşağı düşdü. Amma biz qərarın qəbul edildiyi gündən sonra qlobal valyuta bazarının məhz bu qərara reaksiyasını diqqət yetirsək, əslində qərar qəbul edilənən sonra avronun dollar nisbətən məzənnəsinin cüzi azalmalar oldu. Kəskin azalmalar müşahidə edilmədi. Digər valyutaların məzənnəsində də kəskin azalmalar müşahidə edilmədi. Bunun səbəblərindən biri siz qeyd etdiyiniz kimi məhz dünyanın və ya qlobal valyuta bazarının bu qərara psixoloji və iqtisadi baxımdan bəli doğrudur, hazır olmasıdır. İkinci səbəb ona bağlıdır ki, əslində Federal Rezerv sistemi gözlənilən həddə uçot stavkasını artırmadı, cüzi artırdı. Və Federal Rezerv sistemi bəyan etdi ki, növbəti dövrdə 2016-cı ildə yenidən uçot stavkasına baxıb artırması ilə bağlı qərarın qəbul ediləcəyini istisna etmədi. O baxımdan hələlik artım böyük deyil, cüzidir. Amma ola belə təbii ki, psixoloji təsirlər var, çünki 2016-cı ildə ən azı 4 dəfə bu qərara baxılması və müəyyən artımların olacağı istisna edilmir. 2016-cı illər üçün. Bəli, 2016-cı illər. Təbii ki, bizi maraqlandıran əsas məsələ bu hadisələrin manata təsiri olacaq, manatın taliyi ilə bağlı. Məsələ daha çox hamını maraqlandırır. Sizcə manatın məzənnəsinə nə dərəcədə təsir göstərə bilər? Təbii, uçot stavkasının dəyişdirilməsi bütün valyutalara təsir göstərir. Çünki Amerika Birləşmiş Ştatlarının dolları dünya puludur. Və bu gün dünyada yığımların 62%-i Birləşmiş Ştatlar dolların payına düşür. Dollar tələb artdıqca bu təbii ki, digər valyutalar cümlədən manata birbaşa olmasa da dolayı təsir göstərir. Nəzərə alsaq ki, Azərbaycan Mərkəzi Bankı hal-hazırda bir valyuta, yəni iki valyutalı səbətdən istifadə edir. Bizim valyutamızda dollarla yanaşı avro da istifadə olunur. Və bu ona gətirib çıxarır ki, dollar avro nisbətən möhkəmlənəndə avtomatik olaraq manata nisbətən də güclənir. Və manat dollar nisbətən dəyər itirir, Avropa bununla nisbətən dəyər qazanır. O baxımdan dolların dünya bazarında möhkəmlənməsi manata psixoloji və iqtisadi təzyiqi müəyyən qədər artırır və bu təbii ki manatın, amma manatın məzənnəsində hiss edilən deyil, cüzi dəyişikləri gətirib çıxarır. Amma eyni zamanda Federal Rezerv sisteminin uçot stavkasının artırılması ilə bağlı qərar heç də prosesin sonu deyil. Yəni çox təəssüf ki, bəzi hallarda
bu qərar qəbul edilənən sonra sanki bizim valyuta bazarımızda və ya dünya valyuta bazarında hər şeyin dəyişəcəyi ilə bağlı bir fikir formalaşmış. Bu yanlış fikirdir. Çox safqası manata məzənnəsini birbaşa deyil, dolayı təsir göstərir. Və təbii ki, müəyyən və əslində belə bir fikrin formalaşması manata milli valyutamıza psixoloji təzyiq artırır. Belə bir fikrin formalaşmasına təbii ki, ehtiyac yoxdur. Amma sözsüz dollar möhkəmləndikcə manata psixoloji təzyiq və ya xarici valyutalara iqtisadi tələb artır ki, bu da məhz Mərkəzi Bankın rəsmi məzənnəsində manatın dollar nisbətən müqayisəli, yəni cüzi dəyişməsinə və dəyər itirməsinə gətirib çıxarır. Nəzərə alsaq ki, valyuta dəyişmə məntəqələrində də kurs məhz Mərkəzi Bankın rəsmi kursuna uyğun olaraq müəyyənləşdirir. O zaman biz ciddi artımlar, ciddi azalmalar müşahidə etmirdik və ya dollarda ciddi manata nisbətən artımlar müşahidə etmirdik. Yəni bütün hallarda bu gün ən pis halda 1 dollar 1 manat 5 qəpikdən biraz baha satılıb. O baxımdan valyuta bazarını dəyişdirlər, manatın məzənnəsini kəskin dəyişmir. Təbii ki, bu Mərkəzi Bankın intervensiya xərclərini artırır. Çünki əslində vəziyyət necədir? Məsələn, bu gün Mərkəzi Bank bazardadır. Tutaq ki, ay ərzində və ya gün ərzində 1 milyon dolları tələbat var. Həmin 1 milyon dollarını, məsələn, 800 min dollarını bazar verir. 200 min dollar isə bazar vermir. Mərkəzi Bank həmin o 200 min dolları qapıyır. Çünki Mərkəzi Bank bütün tələbi qarşılayır ki, manatın və ya dollar nisbətən qara məzənnəsi formalaşmasın. Qara bazarda bir məzənnə formalaşmasın. Onun görə Mərkəzi Bank bazardadır. Amma artıq yeni devalvasiya və ya yeni siyasənin dəyişdirilməsi bu birbaşa Mərkəzi Bankın qəbul edəcəyi qərardır. Manatın taleyi ilə bağlı qərar Vaşinqtonda deyil, Bakıda müəyyənləşdirilir və Azərbaycan Mərkəzi Bankı tərəfindən müəyyənləşdirilir və təbii ki, Azərbaycan Mərkəzi Bankı regionda və xaricdə baş verən prosesləri həm də təbii ki, mövcud tələbi nəzərə alaraq siyasətin dəyişdirilməsi ilə bağlı qərar qəbul edir. Mən 21 fevral devalvasiyasında öncə təklif etmişdim ki, vətəndaşlarımız pullarını səbət formasında saxlasınlar. Çünki səbət formasında pulun saxlanması, yəni bir valyuta deyil, bir neçə valyuta saxlanması bütün risklərdən sığortalıdır. Fərqi yoxdur, devalvasiya olur, olmur. Bu artıq imkan verir ki, vətəndaşın səbət formasında saxladığı bütün pullar risklərdən sığortalansın. O baxımdan əslində biz təklif edirik ki, valyutanın 70% Amerika Birləşmiş Ştatları dollarında, 15% avroda, 15% cari xərclər üçün manatda saxlansın. Bu artıq imkan verir ki, istər Mərkəzi Bankı mövcud siyasət davam etsin, istər Mərkəzi Bank yeni siyasəti tətbiq etməyə başlasın, heç bir halda vətəndaş uduzmur. Nə manat möhkəmlənəndə, nə dollar möhkəmlənəndə, heç bir halda vətəndaş uduzmur. Ona görə nəzərə alsaq ki, Azərbaycan Mərkəzi Bankı belə səbət formasında öz rezervlərini saxlayırdı. Və əgər rəsmi Mərkəzi Bank səbətdən, valyuta səbətindən istifadə edirsə, o zaman vətəndaşlarımızın da valyuta səbətindən istifadə etməsi vacibdir. Mərkəzi Bank çalışır devalvasiya olmasın. Biz elə o suala gələcək ki, manatı qorumaq üçün hansı addımlar atılır? Mərkəzi Bank bir mənalı şəkildə çalışır ki, devalvasiya olmasın və bu kontekstdə də Mərkəzi Bank öz valyuta ehtiyatlarının bir qismini dolların tələbən ödənilməsi üçün istifadə edir. Qeyd edək ki, hal-hazırda Mərkəzi Bankın xarici valyuta ehtiyatları təxminən 6 milyard dollardır və ötən müddətdə Mərkəzi Bank öz xarici valyuta ehtiyatlarını bazara çıxarıb. Vətəndaşın dollara, eləcə də biznesin dollara onun tələbatını ödəyib. Eyni zamanda dövlət nem fondu bazara daxil olur, büdcəyə transferlər zamanı xarici valyutanı satır, manat alır və onu büdcəyə transfer edir ki, bu da dolları tələbin ödənilməsinə imkan verir. Təbii Mərkəzi Bank çevik siyasətdən istifadə edərək həm regionda, həm təbii ki, məsələn, biz müzakirə etdik sosial safqasını, neftin dünya bazarı qiyməti aşağıdır və bütün bu proseslərə reaksiya verməyə çalışır. Mərkəzi Bankın siyasəti ondan ibarətdir ki, manatı qorumaq və regionlarda baş verənlər fonunda manatın dəyərinin itirilməməsinə nail olmaq. Təşəkkür edirik Vüqar müəllim. Hörmətli tamaşaçılar, siz Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Yeri gəlmişkən Vergilər Nazirliyi ticarət və ictimai yaşayış fəaliyyətlə məşğul olan və illik dövriyyəsi 200 min manatdan artıq olan vergi ödəyicilərinin nəzərinə çatdırır ki, 1 yanvar 2016-cı il tarixdən sadələşdirilmiş vergi ödəyicisi kimi fəaliyyət göstərmək istəyirsinizsə, 30 dekabr 2015-ci il tarixinə qədər qeydiyyatda olduğunuz vergi orqanına müraciət edə bilərsiniz. Bu həftəlik isə bu qədər. Qarşıda valyuta məzənnəsi haqqında məlumatımız da var. Növbəti həftə görüşmək ümidilə. Sağ olun, diqqətiniz üçün təşəkkür edirik. Valyuta məzənnəsini CDB Bank təqdim edir.
valyuta məzənnəsini CDB Bank təqdim etdi. Etimada sədaqətlə. İstisi qismət olmadı, tüstüsünü gördülər. Paytaxta yandırılan 11 milyon manatlıq mal nə idi? Əxlaqına qənim kəsilənlərin özünə polis qənim oldu.